Salam, kanal 13 Efrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün Gəncə hadisələrinə görə həbs olunan 2 nəfər azadlığa buraxılıb. Onlar həbs müddəti başa çatdığına görə cəza çəkmə müəssisəsindən azadlığa çıxıblar. Gəncə hadisələri ilə bağlı həbs edilən Cabir Əzizov və Fikrət Mirzəliyev azadlığa çıxıb. Hər iki məhkumun cəza müddəti başa çatdığından onlar saxlandığı cəza çəkmə müəssisəsindən azadlığa buraxılıblar. Gəncə hadisələri ilə bağlı təxminən 80 nəfər cinayət məsuliyyətinə cəlb olunub. Barələrində axtarış elan edilənlər də var. Xatırladaq ki, Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Cabir Əzizov 5 il, Fikrət Mirzəliyev 6 il müddətinə azadlıqdan məhrum edilmişlər. Daha sonra Bakı Apellyasiya Məhkəməsi onların cəzasını 1 il 6 ay qədər azaldıb. Fevralın 9-unda keçiriləcək növbədən kənar parlament seçkilərinə artıq sayılı günlər qalıb. Namizədlər təsdiq olunub. Ancaq Real Partiyasının sədri İlqar Məmmədovun parlament seçkilərində iştirakına icazə verilməyib. Onun seçkilərə buraxılmama səbəbi ələ ki, bəlli deyil. Avropa Şurası Nazirlər Komitəsinin qərarına əsasən dekabr ayının 31-inə kimi İlqar Məmmədovun seçkiyə buraxılması məsələsi həll olunmalı idi. Ancaq görünən odur ki, Avropa Şurası Nazirlər Komitəsinin qərarı o qədər də ciddiyə alınmayıb. Real Partiyasının sədri İlqar Məmmədov növbədən kənar parlament seçkilərinə buraxılmayıb, bu barədə partiyanın idarə heyətinin üzvü Natiq Cəfərli məlumat yayıb. O deyib ki, dekabr ayının 31-inə kimi İlqar Məmmədovun seçkiyə buraxılması məsələsi həll olunmalı idi. Avropa Şurası Nazirlər Komitəsinin bununla bağlı qərarı vardı. Lakin bu qərar yerinə yetirilmədi və plenumla bağlı heç bir məlumat yoxdur. Natiq Cəfərlinin sözlərinə görə İlqar Məmmədov məsələ ilə bağlı artıq Avropa Şurası Nazirlər Komitəsinə məktub yazıb. Xatırladaq ki, yanvarın 6-sında Ali Məhkəmənin plenumu keçirdi. Plenum İlqar Məmmədovun məsələsinə mənfi cavab verib. İlqar Məmmədov isə məsələ ilə bağlı Avropa Məhkəməsinə müraciət edib. Əgər deməli 15 il sonrakı 15%-dən artıq olarsa büdcənin kəsiri, dövlət büdcəsinin borc alması, onda büdcə kəsiri, onda deməli mən siz danışanda qulaq asdım da, qulaq asdım. Mən səhv deyirəm, siz qulaq asdım. Yox, bu gördüyünüz kadrlar texniki səhvlik səbəbindən efirə getməyib. Təqdim edəcəyim xəbərə girişdi. Yəqin hamı deputat Xan Hüseyin müəllimi xatırladı. Belə ki, Xan Hüseyin Kazımov deputat kreslosunu təhvil verərkən düşünüb ki, o kreslo özündən sonra ən layiqli namizəd qızıdır və beləliklə 80 saylı imişli Beyləqan seçki dairəsindən qızının namizədliyini irəli sürüb. Onun namizədliyi təsdiqlənib. Nə deyək, xeyirli olsun. 5-ci çağırış Milli Məclisin yaşlı deputatlarından olan Xan Hüseyin Kazımlı postunu qızına verməyi düşünür. Məlumata görə deputat qarşıdan gələn növbədən kənar parlament seçkilərinə özünü yox, qızının namizədliyini irəli sürüb. O, qızının namizədliyini 80 saylı imişli Beyləqan seçki dairəsindən fərdi namizəd kimi irəli sürüb. 80 saylı imişli Beyləqan seçki dairəsindən bildirilib ki, Xan Hüseyin Kazımlının qızı sənədlərini DSK-ya dünən təqdim edib. Qeyd edək ki, Xan Hüseyin Kazımlı 1-ci, 2-ci, 3-cü, 4-cü və 5-ci çağırış Milli Məclisin deputatı olub. Azərbaycan Respublikası Milli Məclisinin İqtisadi Siyasət Komitəsinin üzvüdür. O, Azərbaycan Sosial Rifah Partiyasının sədridir. Hətta ilk dəfə namizədliyini Göranboy rayonundan irəli sürmüş, bu rayonun seçiciləri onu qovaraq küvə etiraz məktubları ünvanlamışdılar. Bir müddət əvvəl Milli Məclisdə anlamsız və dağınıq nitqinə görə Xan Hüseyin Kazımlı sosial şəbəkədə qınaq obyektinə çevrilmişdi. Badamdart yenidən sürüşüb, eni 80, uzunluğu 100 metr olan torpaq kütləsi yolu tamamilə bağlayıb.
Bugün Batamdar qəsəbəsində növbəti dəfə sürüşmə hadisəsi baş verib. Hadisə yerinə Səbail rayonu icra hakimiyyətinin başçısı Vüqar Zeynalov gəlib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin geoloji planlama ekspedisiyasının rəisi Əziz Qaralov bildirib ki, hadisə nəticəsində eni 80, uzunluğu isə 100 metr olan torpaq kütləsi sürüşüb. Hazırda monitorinqlər davam etdirilir, ölçmə işləri aparılır və sürüşmənin aktivliyi, gərginliyi yoxlanılır. Qeyd edək ki, torpaq kütləsi yolu tam bağlayıb, sürüşmə restoran divarlarının dibinə kimi gəlib. Yamacın aşağısına yerləşən evlər isə hələ ki təhlükə altında deyil. Əziz Qaralov əlavə edib ki, bu sürüşmə yeni deyil. Bir il öncə baş verən sürüşmə sahəsinin üzərindəki torpaq kütləsi yenidən sürüşərək yolu bağlayıb. Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri ötən ilin dekabrında Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərlə Dilqəm Əsgərov və Şahbaz Quliyev ilə görüşüblər. Bu barədə komitənin Azərbaycan üzrə nümayəndəsi məlumat yayıb. Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərlə görüşüb. Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova bu barədə məlumat verib. O deyib ki, dekabr ayında Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərə baş çəkilib və mütəmadi olaraq münaqişə nəticəsində əsir düşmüş şəxslərlə görüşülür. Onların saxlanma şəraiti və onlarla rəftar monitoring edilir. Həmçinin saxlanılan şəxslərin ailələri ilə əlaqələrin yaradılmasına yardımcı olunur. Qeyd edək ki, 2014-cü ilin iyun ayında Rusiya vətəndaşı Dilqəm Əsgərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcərdə öz ata-baba yurtlarını ziyarət etmək istəyərkən Ermənistan əsgərləri tərəfindən girov götürülüblər. Azərbaycan vətəndaşı Həsən Həsənov isə güllələnərək öldürülüb. Bundan başqa Qazax rayonunun yuxarı salahlı kənd sakini 1986-cı il təvəllüdlü İbrahim Elvin Arifoğlu Ermənistan Respublikası Noyanberyan rayonu ilə sərhəd xəttdə yolu azaraq qarşı tərəfə keçmişdi. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının iyunun 28-də yaydığı məlumata görə Elvin İbrahimov Azərbaycana 20 iyun 2017-ci il tarixində Qazax rayonu ərazisində saxlanılmış Ermənistan Respublikasının vətəndaşı 1974-cü il təvəllüdlü Karpetyan Zəvin Avanesoviç isə müvafiq olaraq qarşı tərəfə təhvil veriliblər. Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurası İranda baş vermiş təyyarə qəzası ilə bağlı əsas versiyaları açıqlayıb. Əsas versiyalar arasında təyyarənin zenit qurğusu ilə vurulması, terror aktı nəticəsində partladılması və texniki qurğuların sıradan çıxması yer alıb. İran Aviasiya Nazirinin rəsmisi Cəfər Zədani isə təyyarənin qəzaya uğramasına səbəbin mühərrikdə çıxan yanğının olduğunu demişdi. Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurası İranda baş vermiş təyyarə qəzası ilə bağlı əsas versiyalarını açıqlayıb. RIA Novosti xəbər verir ki, əsas versiyalar arasında təyyarənin zenit qurğusu ilə vurulması, terror aktı nəticəsində partladılması və texniki qurğuların sıradan çıxması yer alıb. Xatırladaq ki, göyərtəsində 176 nəfər olan Ukraynaya məxsus Boeing 737 tipli sərnişin təyyarəsi dünən yanvarın 8-də Tehranın İmam Xomeyni adına Beynəlxalq Hava Limanında qəzaya uğrayıb. Qəza nəticəsində sağ qalan olmayıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.